Bu məsciddə qılınan bir namaz sanki ümrə ziyarətinə bərabərdir buyurub Peyğəmbərimiz. Mədinə şəhərində yerləşən Quba məscidi. Dəyərli zəvvarlarımız ümrədən əvvəl bu məsciddə ziyarət edib namaz qılıblar. İnşallah Aydın dayımız buyursun bir neçə kəlmə fikrini bildirsin ziyarətlər barədə. Allah sizə can sağlığı, Allah sizi var eləsin, imanınızı kamil eləsin. Amin. Neçə belə gələk inşallah qrup balarına yığışaq, gələk bu ziyarətlərə keçək. Amin. Amin dayıcan. Eynullah dayı buyurun fikirlərinizi bir neçə kəlmə bildirin. Allah korusun, Allah korusun. Her imkan olsa her gelir okur. Ziyaret, İnşallah. namaz. Koy Allah hamımızın kömeği olsun. Kömeği olsun. Allah bütün namazlarımızı kabul etsin. Amin. Amin ya Allah. Amin. Buyur qardaşım. Çox gözəl, çox razıyam. Allah sizlərdən, Uğur Traveldən, əziz qardaşım razı olsun. Şükür əlhəmdülillah hər şey yaxşı gedir. Ziyarətimiz gözəldir. Allah qəbul eləsin. Narazılığımız yoxdur. Şükür bu günümüzə, yaxşıdır. Allah Buyur qardaş. ziyarətini qəbul eləsin. İnşallah olmayanlara qismət. Amin. Nizat qardaş sən də Allah buyur. ziyarətimizi qəbul eləsin inşallah. Peyğəmbərin Həzrət Əli əleyhissalamın şəfaətindən bizi ayrı salmasın. Amin. Uğur Travel kollektivinə, məxsusən Hacı Əzizə təşəkkür edirik ki, bizim bütün əziyyətlərimizi çəkir, bizə səbr edib dözür. Allah qəbul eləsin. Dəyərli bu videonu izləyənlər, Quba məscidindən sizlər üçün çəkdim. Allah sizlərə də hər birinizə bu ziyarətləri nəsib eləsin inşallah.